Azərbaycan Yazıçılar Birliyinin üzvü, prezident təqaüdçüsü, yazıçı Meyxoş Abdullahın yeni işıq üzü görən saçlarından asılan qız hekayə kitabının ssenarisi əsasında Gürcüstanda qısa metrajlı film hazırlanacaq. Bu barədə Cəlilabadda keçirilən kitab təqdimatında əsərin gürcü qəhrəmanı Giya Paçataşvili bildirib. Müasir Azərbaycan nəsrinin tanınmış nümayəndələrindən olan Meyxoş Abdullahın işıq üzü görən saçlarından asılan qız hekayə kitabı sayca 8-ci çapdır. Ötən əsrin 80-ci illərindən fərqli, oxunaqlı üslubda qələmə aldığı real həyatdan götürülmüş hekayələri povest, roman və publisistikası özünə məxsusluğu ilə seçilir. Müəllifin indiyədək yazdığı Doktor Qəzənfər, Didərgin Ruhlar, Alagöz, Şeytan Gülüşü, Anakondovu, Əsir Qadın, Qapısı Gecə Döyülən Qadın əsərində hər bir oxucunun tədqiqatçının faydalanıla biləcəyi kifayət qədər zəngin materiallar var. Saçlarından asılan qız hekayə kitabında da Meyxoş Abdullah saf eşq yaşayan Gürcü bəy ilə Azərbaycanlı xanım cütlüyün yaşantı donuna bürdərək sadəcə olaraq insanlaşdırdığı ağ div vasitəsilə əsərə nağılvarlı kişiləsi qatıb. Ədəbi simaların iştirak etdiyi təqdimat mərasimində çıxış edənlər və əsərin Gürcü qəhrəmanı Giya Paçataşvili və xanımı Xatirə Tanrıverdiyeva da psixoloji məna tutumu böyük olan əsəri müasir ədəbi prosesə növbəti layiqli töhfə kimi dəyərləndirdilər. Ən orijinal mövzuda yazılmış gözəl bir nağıl mən deyərdim bu. Bu əslində bu Azərbaycanda başqa ayrı-ayrı xalqların nümayəndələrinin bir-birinə olan qadın qız, kişi, qadın sevgisinin tərənnümü burada çox gözəl verilmişdir. Həm bir Gürcü oğlunun, həm bir Azərbaycanlı balasının, qızının bir-birinə olan sevgisi çox gözəl verilmişdir. Mən bu əsəri müasir Azərbaycan ədəbiyyatının demək olar ki, uğuru kimi qiymətləndirirəm. Mən burada Giya Paçataşvilinin əsərin qəhrəmanı özünü çəkmişəm. Sim olaraq insanın sifəti onun özüdür və onu sadəcə divə oxşatmışam. Əsərin adı, deməli, burada Giya Ağdiv, Xatirə xanımın yuxusu, yəni. Yəni, burada öz fantaziyalarımı qatmışam, divlə insan arasında bir oxşarlıq yaratmışam. Müəllif bütün oxucu auditoriyasını sübut etmək istəyir ki, yaxşı sevgi var, sadəcə onu görmək və qiymətləndirmək lazımdır. Və siz dediniz, bu kitab həmin sevginin bədii təxəyyülə bərabər realizm süzgəcindən keçirilmiş bir insani bağlantıdır. Bu artıq Gürcüstanda da faydalanır və Gürcüstanda onun qısa metrajlı filmi hazırlanır. Mərasimdə iştirak edən Qarabağ qazisi Maşallah Əliyev Gürcü qonağa ən böyük hədiyə olaraq 3 rəngli bayrağımızı təqdim etdi. Eləcə də rayon gənclər və idman idarəsi tərəfindən qonaqlara dostluq əlaqələrinə görə fəxri fərmanlar təqdim olundu. Əyyub Məmmədov, Samir Qurbanov, Zahid Aydınoğlu, Cəlilabad.